Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala nebiyyina Muhammed ve ala alihi ve ashabihi ecmaîn. Amma ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Allah'ın Resulü sallallahu aleyhi ve selleme salavat gönderməyin qaydası və nə zaman salavat göndərilər? Bəli, salavat göndərmək, yəni Allahümmə salli alə Muhammedin və alə əli Muhammed bu kəlimənin bir neçə növü də vardır ki, biz bu dərsimizdə ona toxunacaq. Bu, ibadətdən bir şey olduğuna görə, yəni bu kəliməni demək Allahın əmrlərindən biridir. Bunun bəzən insana vacib olan zamanı var ki, onu demək vacibdir. Deməsən, həmən ibadətin pozulur. Bəzi yerlər var, orada desən, sənin hörmətini Allah qatında artırır. Və bəzi yerlər də vardır ki, xalqımız bunu düz başa düşməyib, aldadıblar onları. Bu sözü istismar eləyirlər və insanları bunun vasitəsilə aldadırlar. Və ona görə də biz də daima sizinlə olan dərslərimizdə çalışırıq ki, Allahın bizə endirdiyi şəriəti Allahın istədiyi formada, Rəsulullahın etdiyi qaydada sizin diqqətinizə çatdıraq. Bu bizim ən öndə olan məqsədimizdir. Bunu Rahman və Rahim Allahın bilməsi bizə bəs edər. Ona görə də, dəyərli müsəlmanlar, bir sözü eşitdinizsə, heç vaxt ilk baxışdan qarşı çıxmayın. Bir araşdırın. Deyilən sözləri bir araşdırın, sənədlərinə baxın, Quran-ı Kərimdə göstərilən ayəyə baxın, göstərilən hədisləri bir araşdırın. Çünki bu bir ibadətdir. Bizi ibadət adıyla bir qrup insanlar aldadıb bizim cibimizi soymağa çalışırlar. Ki, bunu da indi görəcəksiniz. Hansı formada ibadətdə olan işlərlə bizi aldatmağa çalışırlar. Aldatmaqda da məqsədləri cibimizdən bir şeyləri çəkmələridir. Bəli, dəyərli müsəlmanlar, Rasulullah sallallahu aleyhi və səlləmə salavat demək bir ibadətdir. Çünki ilk öncə bu, Qur'an-ı Kərimdən bir ayədir. Əl-Əhzab surəsi 56-cı ayədə Allah subhanət hala belə buyurmuşdur. İnnəllaha və mələikətəhu yusalluna alən-nəbiy. Yə əyyuhəl-ləzīnə əmənu sallu aleyhi və səllimu təslimə. Heç bir şübhə yoxdur ki, Allah bu onun mələkləri Allahın nəbisinə salavat göndərir. Ey iman edənlər! Siz də Allahın Rasuluna salavat göndərin. Ona salavat və salam göndərin. Bəli, deməli, bu ayəyə görə bizə bu vacib oldu. Vacib olan hissələri də diqqətinizə çatdırılacaq. İlk öncə, biz bilək ki, salavat sözü biz bildik ki, onun qaydası budur. Allahümmə salli alə Muhammedin və alə əli Muhammed. Bu da onlardan biridir. Və yaxud da ki, Allahümmə salli alə nəbiyyinə Muhammed və alə əlihi. Bu da salavatdır. Bunun növləri çoxdur. Ən uzun növü namazda dediyimiz növüdür. Ki, o da salavatdan sayılır. Bunların hər biri salavatdır. Salavat deyəndə biz anladıq ki, bu kəlimədən söhbət gedir. Bəs Allah necə salavat göndərir ki?
Allah da belə deyir, bizim dediyimiz kimi, xeyr, bu elə deyil. Salavat bizə görə bu kəliməni deməkdir. Allaha görə salavat isə Allahın rəhməti mənasını verir. Yəni, Allahım, sənin rəhmətin, Allah rəhmət göndərir. Daha doğrusu, həqiqətən də Allah və onun mələkləri öz nəbisinə rəhmət göndərir, xeyir dua göndərir. Ey möminlər, siz də Allahın rəsuluna xeyir dua göndərin. Ona görə də sahabələr bunu anlayaraq başa düşdülər ki, Allahın salavatı Allahın duası deməkdir. Daha doğrusu rəhməti deməkdir. Dedilər, ya Rasulallah, biz sənə necə salavat göndərək? Çünki onlar salavatın çeşitli növlərini eşitmişdilər. Resulullah sallallahu aleyhi və səlləm deyir, mənə salavat göndərəndə babam İbrahimi də ora salın. Babam İbrahimi də ora salın. Bu hansı salavatdır? Müslümanların namazda dediyi salavat. Bu növ salavat, daha doğrusu namazda deyilən salavat vacibdir. Hökmən deyilməlidir. Kim namazda Allahın Resuluna salavat deməsə, namazı batil olar. O haradadır? O namazın sonunda, təşəhhüddən sonra ki, müsəlmanlar deyirlər. Allahümmə salli alə Muhammedin və alə əli Muhammed kəmə sallaytə alə İbrahimə və alə əli İbrahim innəkə hamidun məcid. Bax, bu salavat, salavatın ən uzun formasıdır. Bunun ardıca bərəkət də gəlir. Allahümmə barik alə Muhammedin və alə əli Muhammed kəmə bərəkdə alə İbrahimə və alə əli İbrahim innəkə hamidun məcid. Bu, ən uzun salavat növüdür. Bu növ salavat yalnız namazda deyilir. Daha gün ərzində Allahın Rəsulunun adı gələndə bu salavat deyilməz. Çünki Allahın Rəsulunun adı tez-tez eşidilir. Həmən vaxtı ən qısa salavatı deyərlər. Misal üçün, eşitdin ki, biri Allahın Rəsulundan danışdı, sən də sallallahu aleyhi və səlləm. Və yaxud da ki, Muhammed sallallahu aleyhi və səlləm. Adı deyilən kimi ən qısasını demək sünnədəndir, şəriətdir. Ki, bunu hər deyəndə savabı da indi diqqətinizə çatdırılacaq. Ona görə, dəyərli müsəlmanlar, salavatın o növləri ki var, salavatın ən uzun, yəni İbrahim əleyhissalamın adı deyilən növü yalnız namazda o deyilir. Namazdan kənar isə hər bir növü ilə salavat çəkə bilərsən, hətta o uzun növü ilə də, qısa növü ilə də. Şəxsi işindi, zamanıva baxır, öz zövqünə, sənə daha hansı çox təsir edir, ona baxır. Amma salavatın ümumi deyilən yeri 4-dür. 4 yerdə salavat çəkilər. Azan verildikdən sonra, cümə günü və cümə axşamı, namazda təşəhhüddən sonra, bir də hər dəfə dua etməmişdən öncə Allahın Rəsuluna salavat deyilər. Bu 4 yerdə salavat deyilər. Şəriətə uyğundur. Ümumiyyətlə, salavat deməyin fəziləti, Allahın Rəsulü sallallahu aleyhi və səlləm Abdullah bin Amr ibn As radiyallahu anhumadan rəvayət olunan hədisdə buyurmuşdur. Mən sallə aleyyə salatan sallallahu aleyhi bihə aşran rəvahu Muslim. Hədisi İmam Muslim rəvayət etmişdir. Burada Allahın Resulü sallallahu aleyhi və səlləm buyurur ki, kim mənə bir salavat göndərərsə, Allah ona görə ona 10 savab yazar. 10 gözəllik, 10 savab yazılar ona görə. Deməli, hər dəfə sən deyəndə ki,
sallallahu aleyhi və səlləm və yaxud da Allahümmə salli alə Muhammedin və əli Muhammed deyəndə sənə 10 savab yazılır. İbn Masud radiyallahu anhum deyir ki, Allahın Resulü sallallahu aleyhi və səlləm buyurmuşdur. Əvlən nəsi bi yevməl qiyaməti əksəruhum aleyyə salətən. Qiyamət günü mənə ən yaxın olan ümmətimdən insanlar mənə ən çox salavat göndərənlər olacaq. Qiyamət günü mənə ən yaxın onlar olacaq. Hədis həsəndir, İmam Tirmizi rəvayət etmişdir. Deməli, burada Allahın Rəsuluna yaxın olacaq o şəxs. İndi bu o demək deyildir ki, bəzilərinin düşündüyü kimi, deməli, mən Allahın Rəsuluna yaxın olmalıyam, salavatı həyatının hər sahəsinə salır. Yox, hər yerin özünə görə zikri vardır. Yemək yeyəndə başqa zikir edilir. Dəstəmaz alanda başqa zikir edilir. Tuvaletə gedəndə başqa zikir edilir. Qur'anı başlayanda başqa zikir edərlər. Yəni, hər şeyin öz yeri vardır. Heç nədə aşırı getməzlər. Çünki insanların hələsi vardır ki, onlar, nə bilim, bəzilər deyir, mən gündə 3000 dəfə deyirəm, biri deyir, gündə 1000 dəfə deyirəm. Buna ehtiyac yoxdur. Salavat nə deməkdir? Allahım, sənin duan, rəhmətin, bərəkətin olsun Məhəmmədə və onun ailəsinə. Deməli, sən Allahın Rəsuluna salavat göndərirsənsə, bu özünə məxsus yerdə olmalıdır. Hər yerdə deyil. Birisi aya baxır axşamlar, ayı görən kimi əlini üzünə çəkir, deyir, Allahümmə salli alə Muhammedin və ali Muhammed. Cahildir. Bu adam cahildir. Niyə? Pis iş görməyib ki, Allahın Rəsuluna salavat göndərib. Yerini düz tapmayıb. Aya baxanda salavat çəkməyin nə əlaqəsi var? Aya baxırsan, deyirsən ki, Allahım, sənin salamın olsun Məhəmmədə və onun peyğəmbərinə, onun ailəsinə. Nə əlaqəsi oldu ki? Amma sən ayı görsəydin, ayı görəndə desəydin ki, Elhamdülillahi Rabbil aləmin. Allahım, bu aləmləri yaradan Rəbbimə həmd olsun. Bax, bu söz yerinə düşürdü. Bu sözə görə mükafat aldın. Çünki sən sözü yerində dedin, düz söz dedin. Salavat burada keçməz. Ona görə dəyərli müsəlmanlar, bax, bir qrup insan ona deyəndə ki, sən günəşə baxıb niyə salavat çəkirsən? Sən ulduzları baxıb niyə salavat çəkirsən? Deyir, görürsən, sevmir Allahın Rəsulunun ailəsini. Biz onun ailəsinə salavat göndəririk, bunlar sevmir. Cahildir, onun bu sözün deməsi bir qabahat bizim üçün narahat edici bir söz deyil. Elhamdülillah, bacılarımız və qardaşlarımızdır, amma cahil. Biz istəyirik ki, söz yerində deyilsin, ona görə mükafat alasan və sən bu cür mümin olduğuna görə biz sevinək ki, ümmət elmlidir, yerini biləndir. Su içir bir nəfər. Deyir, salam olsun Hüseynə. Ərəbcəsi, salamullahu aləl Hüseyn. Hüseynə salam olsun. Hüseyn, yəni Əli ibn Əbu Talibin oğlu, Muhammed sallallahu aleyhi və səlləmin nəvəsi, bütün ümmətin sevdiyi şəxs. Yaxşı, sənə o sərin suyu, Allah Subhanahu Qur'an-ı Kərimdə deyir, sizə yerin qatından sərin sular yetirdik. Sənə o sərin suyu yetirən Allaha niyə demirsən ki, Elhamdülillah, həmd olsun bu suyu mənim üçün yetirən Allaha. Hüseynə salam niyə deyirsən suyu içəndə? Nə əlaqəsi var Hüseynlə suyun? Suyu sənin üçün Hüseyn yetirib? Hüseyn radiyallahu anhu özü ki, su axtarırdı Kərbəla səhrasında. Sən ona niyə salam göndərirsən suyu içəndə? Hüseyn radiyallahu anhuya salam göndərmək qəbahət deyil. Sənin şəxsi işindir. Amma bu nemətə görə sən Allaha həmd et. Sən de, Elhamdülillah, Allahım sənə şükürlər olsun. Sonra özün bilərsən Həzrət Hüseyn üçün necə gözəl xatirələr xatırla, kitablar yaz,
kitablar oxu, nə gözəl. Allahın Rəsulunun əhl-i beytindən bir nümayəndəni tanımış olursan. Amma yeri deyil, ey Allahın qulları. Səhərin külək əsir, Hüseynə salam göndərir. Güya zənn edir ki, Hüseyn radiyallahu anhu susuz ölüb, mən onu yad edirəm. Ey cahil, sənə bu suyu yetirən Allahı yad et. Çünki indi onun məqamıdır. Çünki sən yanırdın susuzundan. Sən bir quyuya rast gəldin. Və yaxud da ki, bir nəfər çantasından suyu çıxartdı, sənə dedi, yaman susuzsan, buyur iç. Nəyim ki, insan, hətta heyvanı belə çox susuz olan vaxtı qidalandıran insanı Allah bağışlamışdı. Sənə su verilib, sən o suyu içdinsə, sən niyə demirsən, əlhəmdülillah, ey yağışı yağdıran Allah, ey bütün bu susuz ağacları sulandıran Allah, sənə həmd olsun. Allaha həmd et. Bax, dəyərli müsəlmanlar, yeri, bax, hər şeyin öz yeri vardır. Salavatı da ayı görəndə salavat çəkirlər. Bunlar cahildir. Elə şey etməyin. Ola bilsin ki, hər halda belədir. Dinləyicilərimizin də bir hissəsi belə edib. Tərk edin bunu. Allahın ayətlərini görəndə Əlhəmdülillahi Rabbil aləmin deyin. Salavat orada çəkilməz. Bəli, Allahın Rəsuluna ən yaxın olanlar Allahın Rəsuluna ən çox salavat çəkənlərdir. Ki, salavatın da yerləri deyildi. Yenə də hədislə xatırlatılacaq. Allahın Rəsulü sallallahu aleyhi və səlləm salavat barəsində buyurmuşdur ki, İnnə min əfdəli əyyamikum yevmül cüm'ati fə əksiru aleyyə min salati fihi. Günlərin ən fəzilətlisi cümə günüdür. Cümə günü mənə salavatı çoxaldın. Deməli, salavatın yerlərindən biri də cümə günüdür. Cümə günü isə gün olaraq istədiyin qədər Allahın Rəsuluna salavat göndərə bilərsən. İstədiyin qədər. Çünki cümə günü salavat göndərmək, bəli, hədisdə qeyd olunmuşdur. Ki, hədisin isnadı da səhihdir. İmam Əbu Davud rəvayət etmişdi. Ki, indi oxudum onu. Rasulullah deyir ki, cümə günü mənə salavatı çoxaldın. Ona görə də cümə günü möminlər səhər sağ yerindən durdu. Əgər məscidə gedəcəksə, cümə qusulunu verir və ətirlənir, geyimini geyir və başlayır. Gedərkən Allahın Rəsuluna salavat çəkə-çəkə yolunu gedir. Ya evində Kəhf surəsini oxuyur, ya məsciddə oxuyur. Amma boşluq tapan kimi Rəsulullaha salavat göndərir. Ta günəş batana qədər. Nə qədər istəsin salavat göndər. Və sonra Rasulullah deyir, فَإِنَّ صَلَاتُكُمْ مَعْرُودَةٌ عَلَيَّ. Həqiqətən də sizin mənə göndərdiyiniz salavatlar mənə çatdırılır. Bax, eşidirəm demir ha, sizin salavatınızı eşidirəm demir. Çünki ölülər eşitməz. Allahın Rəsulu da ölüdür. Şəhidlər də ölüdür. Amma onlara ki deyilir ayədə, onlara ölü deməyin, orada ölü deməyin sözün ardında elə cavabı verir. Onlar Rəblərinin yanında ruzunanırlar. Yəni, sıradan ölü deyil. Bu o deməkdir. Yoxsa şəhid də ölüb, Allahın Rəsulu da ölüb. Ölüb ki, bastırmışıq. Ölməyibsə, kədərləndiyimiz nədir bəs? Ölüb ki, bastırmışıq. Amma Allahın Rəsulu dedi, sizin salavatınız mənə ma'rudatun, ma'ruda, yəni ərz olunur. Gətirilir, xəbər çatdırılır. Ey Allahın Rəsulu, filənkəs qızı, filənkəs oğlu sənə salavat göndərdi. O da səni tanımır. Amma qiyamət günü ona ən yaxın olacaqsan. Allahın izni ilə. Çünki ona salavatı göndərmisən. Həm yerində, həm də sevə-sevə göndərmisən. Mənasını anlaya-anlaya göndərmisən. Və deyir, sizin salavatınız mənə çatdırılır. Onlar dedilər, ya Rasulullah, sən öldükdən sonra
torpağa çöndükdən sonra sənə necə çatdıracaqlar? O dedi, İnnallaha harrama aləl ardı əcsadil ənbiyə. Həqiqətən də Allah torpağı haram etmişdi ki, onun rəsullarını yesin. Deməli, rəsullar torpaqda çürümür. Bu bircə rəsullara aiddir. Rəsullar torpaqda çürümür. Və deyir ki, Allahın Rəsulü buyurdu ki, bu ayrı məlumat idi, bizə çatdırıldı. Söhbət cəsəddən getmir. Söhbət gedir, Allahın Rəsuluna çatır. Zaten hər kəsin ruhu oyaqdır. Rəbbinin yanında mı, harada mı, oyaqdır. Bəli, dəyərli müsəlmanlar, deməli, biz bildik ki, salavat 4 yerdə deyilir. Birincisi, cümə günü ki, hədisini də oxuduq. Cümə günü və axşamı da ona aiddir. Yəni, axşamından başlaya bilərsən salavat çəkməyə. Nə qədər istəsən, çəkə bilərsən. Və ondan sonra salavatın deyilən yerlərindən ikincisi, azandan sonradır. Həmən azandan sonra, elə ki, azan bitdi, müəzzin azanı bitirdi, sən də azanın axırıncı sözünü dedin, yəni, la ilahə illallah, onu dedin, azan bitdi, həmən ardıyca Allahın Rəsuluna salavat demək. Allahümmə salli alə Muhammedin və alə əli Muhammed demək. Çünki burada da hədis vardır. Allahın Resulü sallallahu aleyhi və səlləm buyurur ki, İzə səmi'tumul müəzzin fəqulu misli mə yəqul. Müəzzin azan verəndə nə deyirsə, siz də onu deyin. Thumma sallu aleyyə. Fəinnəhu mən sallə aleyyə salatan vahidə sallallahu aleyhi bihə aşran. Azan bitdikdən sonra isə mənə salavat göndərin. Çünki kim mənə bir salavat göndərərsə, Allah ona 10 xeyir dua göndərər. Allah ona 10 savab yazar. Bəli, deməli, azandan sonra ikinci yer oldu ki, bəs salavat gətirilir. Üçüncü salavat gətirilən yer təşəhhüddən sonradır. Elə ki, biz təşəhhüdü dedik, yəni namazın sonunda, birinci təşəhhüddə deyil, sonuncu təşəhhüddə. 3 rükətli, 4 rükətli namazlarda 2 təşəhhüd olur. Birincisində deyil, ikinci təşəhhüddə. Elə ki, dedin, ət-təhiyyatü lillah və bitirdin təşəhhüdün bu hissəsini, sonra deyirsən, Allahümmə salli alə Muhammedin və alə əli Muhammed, kəmə sallaytə alə İbrahimə və alə əli İbrahim, innəkə hamidun məcid. Və barik alə Muhammedin və alə əli Muhammed, kəmə bərəkdə alə İbrahimə və alə əli İbrahim, innəkə hamidun məcid. Bax, burada üçüncü ki, təşəhhüddən sonra, yəni namazda salavat deyilir, bu salavatın hökmü vacibdir. Yəni, kim namazda təşəhhüddən sonra salavat çəkməsə, bilə-bilə namazı batildir. Amma səhvən çəkməsə, səhv səzdəsi ilə onu düzəldər. Burada mənim dediyim salavat ən uzun salavatdır. Vacib deyil hökmən bunu deyəsən, Ən gözəli budur namazda. Ən gözəli bunu deməkdir. Kim bunu deyirsə, əhsən, ən gözəlini edir. Kim bunu demirsə, qısa formasını deyirsə, onun da salavatı səhihdir. Çünki Allahümmə salli alə Muhammedin və alə əli Muhammed. Salavatın vacib hissəsi budur. Mənim dediyim isə bunun daha geniş olanı, onun müstəhəb olan hissəsidir. Yəni, birisi qısasını da deyirsə, hətta biri tələssə, qısasını da deyə bilər. Qısanı deyən də doğru edir. Sadəcə olaraq həmən müsəlmandan tövsiyə olunur ki, yəni bu zikir kitablarında vardır. Xahiş olunur onu əzbərlə. Ən gözəlini et. Çünki mükafatının da ən gözəli sənə veriləcək. Hər bir şeyin öz qiyməti vardır. Adi marketə girdikdə, əgər bənzətmək mümkündürsə, bir bənzətmə kimi deyirəm, hökmən deyildir, doğru deyəm. Bir marketə girdikdə, şirniyyat almaq istəyirsənsə, hər növü var. Hamısı şirniyyatdandır.
Hamısını yemək doğrudur. Hamısını çayla içə bilirsən. Amma onların ən gözəli ki vardır. İnsan üçün onu yedikdə ən dadlısı olur, ən xoşladığı olur. Baxın, hər şeyin belə qiyməti vardır. Namazın da, qurbanın da, həccin də, salavatın da. Ona görə də salavatın ən gözəli dediyimiz ən böyük olan hissəsidir. O da namazda. Namazdan kənarda isə bəli, elə qısalarından istifadə edə bilərsən. Yəni onu əzbərləsək yaxşı olar. Çünki namazda, namazın qaydasında Allahın Resulü sallallahu aleyhi və səlləm təşəhhüdü deyəndən sonra həmişə salavat çəkərdi. İndi bəzi cahillər var, Qur'anilər deyirlər onlara. Cahil, adları Qur'anidir. Sanki kimsə onlara lağ qoyub, bu adı qoyub. Çünki onların heç bir əməli Qur'anla uzlaşmır. Amma özlərinə deyirlər, biz Qur'aniyik, yəni ancaq Qur'anla gedirik. Həqiqətən gülməlidir. Heç də Qur'anla getmirlər, inanın ha. Onlar Qur'andan ayə deyir, amma onun dini yaşaması qətiyyən Qur'anla düz gəlmir. Nə ibadət forması, nə də itaati. Xülasə, yəni Allahın Resulü sallallahu aleyhi və səlləm namazın qaydasını bizə öyrədərkən təşəhhüddən sonra salavatı deməyi öyrətmişdi. Ki, bəziləri deyir ki, necə olur? Allahın Resulü özü-özünə salavat deyirdi. Bəli, bəli, özü-özünə salavat deyirdi. Çünki salavat demək ibadətdir. Nə etsin? İbadətin formasını biz ondan öyrənirik. O bir nəfərdir, biz isə trilyonlarla sayı olan ümmət gəlib gedir. Bəs bu ümmətə namaz öyrədir. Salavatı necə öyrətsin? Desin, hələlik mən demirəm, mən öləndən sonra siz bu cürə salavat çəkərsiniz. Salavat namazda vacibdirsə, namazı da Allahın Rəsuluna Allah öyrədib. Özündən namaz düzəltməyib ki. Allah da ona namazda bu cür deməyi əmr etmişdi. Bəli, Allahın Rəsulü sallallahu aleyhi və səlləm namazda deyirdi, Allahım, sənin salavatın olsun, sənin Rəsuluna, Nəbivə və onun ailəsinə. Bəli, Allahın Rəsulü də deyirdi, sənin Nəbivə, sənin salamın və bərəkətin olsun. Özü-özünə, biz özümüzə dua etmirik. Biz də özümüzə də dua edirik də. Bu da duadır. Allah da öz Rəsuluna bu formanı öyrətmişdi. Biz də ona baxıb davam edirik. Deməli, Allahın Rəsulü sallallahu aleyhi və səlləm bütün namazlarında istər fərz olsun, istər nafilə namazı olsun. Salavatı deyərdi. Kim də salavatı deməsə namazı batildir. Dördüncü salavatın deyiləsi yer duadan öncədir. Duadan öncə. Bir gün Allahın Resulü sallallahu aleyhi və səlləm məsciddə oturub, bir nəfər gəlir, dua edir. Allahdan istəyir. Allahın Resulü sallallahu aleyhi və səlləm ona deyir, ey şəxs, nə yaman tələsdin? Dedi, niyə ya Resulullah? Dedi, dua etdin, heç Allahın Resuluna salavat göndərmədin. Hər duadan öncə Allahın Rəsuluna salavat göndər. Bu, sənin duan üçün sanki daha təsirli olmasında səbəbdir. Bəli, o bizim dualarımızın təsirli olmasında səbəbdir. Çünki Allahın Rəsulü sallallahu aleyhi və səlləm ona dedi ki, tələsdin. Yəni, niyə tələsirsən? Duandan qabaq Allahın Rəsuluna salavat göndər. Bəli, deməli, bu hədisə də əsaslandıqda biz gördük ki, deməli, bu əsasən ümumi qaydalarda 4 yerdə Allahın Rəsuluna salavat göndərilir. Bir də salavat Allahın Rəsuluna haçan adını eşitdin. Daha bu 4 qaydanın içində demirəm bunu kənarda deyirəm. Yəni, sən kitab oxuyurdun, gördün orada yazır ki, Muhammed. Yəni, Peyğəmbərin adı Muhammed, ha. Ola bilsin ki, bir vətəndaş Muhammeddən söhbət gedir. Yox, Allahın Rəsulü Muhammed eşitdinsə, onun ardınca sallallahu aleyhi və səlləm de. Və yaxud da ki, sallu aleyhi və səlləm.
De. Bunların hansını əzbərlə, birini, ən qısasını. Çünki sənin gün ərzində ağzının çox vaxtı sözü olur Rasulullahın adı. Ona görə də elə qısasını de ki, daha inciməyəsən. Bəzən olur ki, qardaşlarımızdan görürsən ki, Rasulullahın adını dedikdən sonra salavatı elə çəkir ki, o biri soruşur, o nə dedi Peyğəmbərin adından sonra? Yəni, heç nə anlaşılmır. O səviyyəsi doğru deyil. Yəni, bunu mümkün qədər gözəl şəkildə danışdığın kimi elə salavatı da bu formada deyəsən. Niyə? Çünki Allahın Resulü sallallahu aleyhi və səlləm buyurmuşdu. Əl-bəxilu mən zukirtu indehu thumma lem yusalli aleyye. Baxıl, paxıl, bildiyimiz paxıl, o şəxsdir ki, mənim adım onun yanında deyilir, o isə mənə salavat çəkmir. Nə paxıl adamdır o? Digər hədisdə isə deyir, ilandan da xəsisdir. Deməli, burada bizə məlum olur ki, ilan heyvanların ən xəsisidir, ən paxılıdır. Allahın Resulü dedi ki, ilandan da xəsisdir. Mənim adımı eşidəndə salavat çəkməyən şəxs. Ona görə eşitdinsə biri Allahın Resulündən danışır, sən də pıçıltı ilə, indi o adam söhbət eləyir, hər dəfə Allahın Resulünün adını deyəndə sən məsciddəmi, məclisdəmi, bərkdən salavat çəkmən doğru deyil. Pıçıltı ilə de, sallallahu aleyhi və səlləm, özün üçün, yavaş-yavaş, özün eşitsən bəs edər. Mələklər eşidir, pıçıltıvı eşidir və yazırlar ki, Peyğəmbərə salavat göndərdi. Dəyərli müsülmanlar, saydığımız bu 4 yerdə salavat vardı. Bu 4 yerdə elə biz salavat göndərsək, biz gün ərzində elə bəlkə 1000 dəfə salavat göndəririk. Çünki çox eşidirik Allahın Resulü sallallahu aleyhi və səlləmin adını. Hər dəfəsində salavat deyəndə elə bu gün ərzində bir xeyləm eləyir. Amma yersiz salavatlar ki var, oturub 1000 dəfə salavat deyir, ona ehtiyac yoxdur. Elə bu formada desin, elə kifayət eləyir. Hər namazda deyəndə sən gün ərzində bəlkə bir 10 dəfə namaz qılırsan. Elə bu 10 salavat eləyir. Hər azanda 5 dəfə eləyir. Hər azandan sonra deyəndə. Cümə günü 1000 dəfə istəyirsən deyir, amma o cümə gününə aiddir. O biri günlərdə belə xüsusi salavat ancaq dediyimiz yerlərdədir. Və bəzən bu İran kanallarında görürsən, zavod açırlar. Zavodun açılışında Allahın Resuluna salavat çəkirlər. Yəni, həqiqətən də onun başında əmmamə olmasına baxmayaraq, o əmmamanın altında boş başdan başqa bir şey deyil. Zavodun açılışında Allahın Resuluna salavat niyə çəkərlər? Ey cahil, nə əlaqəsi var axı? Sən zavod açırsan, açılışdır. Açılışda deyirsən, Allahümmə salli ala Muhammedin və ali Muhammed. Allahım, sənin rəhmətin, bərəkətin olsun Peyğəmbərə və onun ailəsinə. Bunun zavodun texnikası ilə nə əlaqəsi var? Zavodun yaxşı işləməsi ilə nə əlaqəsi var? Yəni, zavod açırsansa, ey cahil, dəstəmaz al, 2 rükət namaz qıl. O namazda Allaha həmd et ki, ey Rəbbim, bunu tikdirdin bizə sən, şərait yaratdın, imkan yetirdin. Allahım, bundan sonra da buranı bərəkətli et. Zaten sən həmən namazın içində Allahın Resuluna salavat deyəcəksən. Amma sənin təkcə xüsusilə salavat çəkmən isə sənə sanki zavodu Allahın Resulü yetirdi mənasını verir. Cahillikdir. Bayaqları dediyim bir neçə yerlərdə də ki, yəni günəşə baxanda, aya baxanda salavat çəkmək kimi və yaxud da ki, bəziləri deyir ki, məclislərdə mollalar sizi aldadırlar, dəyərli müsülmanlar. Sizin cibinizdən pul çəksin deyə səni görən kimi deyir ki, filənkəsin atasının ruhuna bir salavat. Cəmahat da deyir, xorla Allahümmə salli ala Muhammedin və ali Muhammed. Bilirsən nə qədər gülməlidir bu? Təsəvvür et, o sənin cibindən pulu çıxartsın deyə sənə dedi ki, filənkəsin atasının ruhuna bir salavat. Cəmahat nə dedi? Allahım, sənin salamın olsun, rəhmətin olsun Muhammedə və onun ailəsinə. Sənin atan nə Muhammeddir, nə də onun ailəsindən biridir. Bu salavat heç ona çatmadı ki. Əstəğfirullah, əstəğfirullah. Əgər deyilsəydi ki, Allahım, sənin salavatın olsun Əhmədə və onun atasına və yaxud da ki, indi nədirsə onun adı, atasının adı nədirsə, biz deyərdik ki, ona salavat göndərdi. Axı, orada demədi, sənin atının adını çəkmədi. Peyğəmbərin adı çəkildi və onun ailəsinin ünvanlandı.
Sənin atan kənarda qaldı. Sənin pulun hara getdi? Elə o da kənara getdi. Sənin pulun da cibindən düşdü. İtirdin. Səni aldatdılar. Belə salavat heç desə də olmaz ha. Birdən desə sənin atının adını, o Allaha şərik qoşmuş olur. Çünki Allahın dininə yenilik gətirilmiş olur. Və Allahın kitabını dəyişmiş olur. Allahla yanaşı bu da ayə indirmiş olur. Deyə bilməz. Hökmən, salavatı hökmən bu cür deməlidir. Allahumma salli ala Muhammedin və ali Muhammed. Amma burada sənin atının adı yoxdur, anımın adı da yoxdur, övladımın adı da yoxdur. Bəs bunlara salavat göndərməklə nə edirlər? Səni aldadırlar. Sürücülər üçün salavat göndərir, sürücüləri alladır. Yemək bişirənlər üçün salavat göndərir, onlara hamını alladırlar. Hamını həvəsləndirirlər ki, siz işinizi yaxşı-yaxşı görün. Çünki hamısı mollaya xidmət eləyir. Hamısı yeməyi bişirən də onun üçündür, birinci ona verirlər, ən axırıncı onun qabağından götürürlər. Çünki ən axıra qədər o yeməlidir. Subhanallah. Bəli, dəyərli müsəlmanlar, salavatın özünə məxsus yerləri vardır. Yerlərindən istifadə edək ki, cahil, savadsız müsəlman adlanmayaq. Allah subhanət hala, salavatda nə qədər mükafat vardırsa, onu salavatın mənasını anlayan və onu deyərkən özünü Allaha yaxınlaşdıran qullara onun bütün mükafatını yazsın və Allah subhanət hala bizi dində cahillərdən yazmasın. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.